Bu her zaman var, Rəhman ağa, bu her zaman var. Hatta burada iki farklı yanaşma nədir? Bir grup qüvvələr çalışırlar ki, eskalasiya Qarabağ daxilində olsun, hərbi gərginlik, toqquşma. Bir grup istəyir ki, Qarabağ daxilində olmasın, Ermənistan-Azərbaycan şərti sərhədində olsun eskalasiya. Yəni maraqlardan irəli gələrək, hansı maraqlar? Bayrağı dövlətlərinin maraqları. Bir qrup deyəndə çox üzr istəyirəm sözünüzü burada. Yəni Rusiya daha çox çalışır ki, eskalasiya Qarabağ daxilində olmasın. Olmasın. Olmasın, bəli. Çünki orada sülh məramlı kontingenti formasında iştirak edir. Birbaşa olaraq onların məsuliyyət zonasına aiddir o. Çünki hər hansısa bir aktivlik avtomatik olaraq bütün həm dünya ictimaiyyətini yönləndirəcək Rusiyanın üzərinə. Və Rusiyada haqlı olaraq Rusiyanın üzərinə. Çünki Rusiya əgər orada sülməramlı missiyasını həyata keçirirsə, avtomatik sual yaranır və məntiq, rasional olaraq yanaşma belədir ki, o məsuliyyət zonasında niyə bunlar baş verir? Baxmayaraq ki, 3 ildir fəaliyyət göstərirsə orada. Ona görə Rusiya maraqlı deyil Qarabağ daxilində baş versin. Sərhəddə isə, o şərti sərhəddə isə, daha çox həm Rusiyaya qarşı olan, həm də bölgədə Azərbaycanın və Türkiyənin maraqlarını istəməyən qüvvələr sərhəddə o destabilizasiya yaradıb, hərbi gərginliklə, hərbi eskalasiya ilə bir növ yenidən Azərbaycana təzyiq etsinlər. Əsas da təzyiqin nəyə görə təzyiq etmək istəyirlər? O, Laçın yolunun açılması. İndi Laçın yolunun açılmasını bəzən müxtəlif baxışlar var, baxış bucaqları var. Laçın dəhlizini tək istəmirlər onlar. Onlar ümumiyyətlə Laçın dəhlizində, Laçın yolunda Azərbaycanın sərhəd buraxılış məntəqəsinin ümumiyyətlə oradan götürülməsini istəyirlər. Məqsəd odur. Çünki onlar da bunu əsaslandırırlar ki, güya ki, orada separatçı qondarma rejimin yeganə dünya ilə yolu, Ermənistanla yolu həmin o Laçın yoludur. Və bu yol əgər beynəlxalq o hüquq baxımından da Azərbaycana məxsusda, əgər bunu qəbul etsələr, yəni hüquqi cəhətdən də, artıq o separatizm də qondarma tarixin arxivinə qovuşmağa doğru irəliyəcək. Azərbaycan ona görə daha çox dayanır bunun üzərində ki, orada o Laçın yolu ilə bağlı spekulyasiyalara yol verilməsin.